2012-ci ildə Moskvada avtomobilində qətlə yetirilən Danabaş ləqəbli Azərbaycanlı kriminal avtorite Dilqar Cəbrəlovun Çexiyanın paytaxtında peydə olduğuna dair məlumat yayılır. Məlumatda bildirilirdi ki, 2015-ci ildə Çexiyada Megajolor adlı firma qeydiyyatdan keçib, bu firmanın əmtəsirlərindən biri isə Dilqar Cəbrəlov adlı şəxsdir. Hansı ki, həmin vaxt o artıq 3 il əvvəl ölmüş olmalıydı. Araşdırma nəticəsində doğum tarixi və Moskva adresi də mərhumunku ilə üst-üstə düşüb. Cəbrəlovun oğlu İbrahim Əliyev Qafqazin fonunun redaksiyasına gələrək bildirib ki, atasının yaşadığı yönündə çıxan xəbərlər əsassızdır. O, atasını 2012-ci ildə ailə üzvləri ilə birlikdə Yasamal qəbristanlığında dəfn etdiklərini söyləyib. Bu xəbəri eşidəndə həm güldüm, həm də sevindim. Bəzən olur, axı yeraltı dünyanın ölü bildiyimiz adamları sağ çıxır. Lakin bu atamla bağlı məsələyə aid deyil. Biz üç qardaşım, mən ən kişiyəm. Atamın dəfnində meyitinin yuyulmasında qardaşlarımla birgə iştirak etmişəm. Bu informasiyalar sadəcə təxribat xarakteri daşıyır. Biz istəyirik atamızın ruhu şad olsun.